Space televiziyasının sabiq əməkdaşı, tanınmış teleaparıcı Zamirə Dadaşova telekanalın rəhbəri Vado Karovindən narazı olduğunu bildirib. O bu barədə sosial şəbəkə hesabında paylaşım edib. Aparıcı Space Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru Vado Karovin və komandasından şikayətçi olduğunu bildirib. Narazılığa səbəb isə əmək kitabçasını götürə bilməməsini göstərib. Space MMC-nin hazırki direktoru Vado Karovinin və onun ətrafında olan Fətiyev qardaşlarının Space-in baş redaktoru deyilənə görə Karovinin qohumu olan Elnura adlı xanımın özbaşınalıqlarından narazıyam. Artıq neçə gündür əmək kitabçamı bu şirkətdən götürə bilmirəm. Aprelin 1-də müəllif olduğum açıq söhbət verilişinin saat 21:00 efirinə salınmasına baxmayaraq heç bir səbəb olmadan efirdən çıxardılar. Halbuki özlərinin razılığı ilə çəkiliş aparılmışdı. Aprelin 27-sində Vado Karovinin imzası ilə ixtisara düşdüyüm haqda xəbərdarlıq göndərdilər. Heç bir səbəb gətirmədən əmək kitabçamı və əmri mənə vermək istəmirlər. Səbəbini anlamıram. Deyirəm, siz mənə Vado Karovinin imzası ilə xəbərdarlıq göndərmişsiniz. Xəbərdarlığı göndərən deyir, o cızma qaradır. Hüquqşünasımız deyir, işə gəlmədiyinə görə işdən azad edək. Belə daha doğrudur. Əlimizdə sübut da var ki, face kontroldan keçməyib. Kadrlar şöbəsinin müdiri deyir, mən onların sözündən çıxa bilmərəm, yoxsa mənə pis olar. Dərəbəhlikdir Space-də yəqin ki. Bəs mənim əlimdə olan sənəd Vado Karovin üçün sübut deyil, bütün nəsli deyilənə görə orada işləyir. Qızınızın, kürəkəninizin adına da işçilər hallandırır. Fətiyevlər də üç qardaş bütün qanunsuzluqlara əl atırlar. Space sizə etibar edilməyib ki, ətrafınızda qohumlarınızı, dostlarınızı yığıb, özbaşınalıq edib işçiləri incidəsiz. Ancaq öz cibini, mənafeyini güdüb, gülünc, əxlaqı pozan verilişləri efirdə yayımlayıb, insanların əsəbi ilə oynayırsınız. Əmək haqları yenə gecikdirilir. İnsanlara şər atmaqla məşğulsunuz. Məndə səs yazıları, yazışmalar var. Lazım olsa, lazımi orqanlara onları da təqdim edirəm. Hələ ki, sizin bugün mənə qarşı etdiyinizə qiymət verə bilmirəm. Bu nə qanunsuzluqdur? Bilmirsiniz, bu ölkənin qanunları var. Bilmirsiniz, sizin mənə əmək kitabçasını verməməyiniz mənim işə düzəlməməyim deməkdir. Bilmirsiniz, bu mənim əmək haqqı almamağıma gətirib çıxarır. Vəkilim lazım olan instansiyalara yazılı müraciət edəcək deyə aparıcı qeyd edir.